Salam əziz izləyicilər, mən Dahi Akademiyanın Kimya müəlliməsi Paşayeva Pünhanə müəllimə. Bugün sizlərlə 16 noyabr tarixində kursumuzda keçirilən blok sınaq imtahanının 9-cu sinif 4-cü blok kimya suallarına baxacaq. İlk öncə başlayırıq birinci sualdan. Magnezium atomundakı elektronların sayı X3 müsbət iyondakı elektronların sayından 2 vahid çox olarsa, X atomunun qısa elektron formulunu müəyyən edin. Biz ilk öncə sualda magnezium atomundakı elektronların sayını müəyyən edirik və bilirik ki, neytral magnezium atomunda 12 proton varsa 12 elektron var. Və bu elektronların sayı X3 müsbət iyondakı elektronların sayından 2 vahid çoxdursa, onda X3 müsbət iyonunda 10 elektron var. Və X3 müsbət iyonunda 10 elektron olarsa, biz bilirik ki, bu zaman bunun proton sayı 13'e bərabər olacaq. Və bizdən X atomunun, yəni neytral X atomunun qısa elektron formulunu soruşduğu üçün, mən də neytral X atomunda 13 proton varsa 13 elektron olduğuna görə, mən 13'e görə onun qısa elektron formulunu quracağım. Və biz də bilirik ki, elektronların orbitallara dolma ardıcıllığı 1s2, 2s2, 2p6, 3s2 formada gedir və 13 elektronu biz orbitallara doldurmaq istəyiriksə 3s2, 3p1 sonluğu ilə bitəcək. Yəni düzgün cavab variantı C variantı olacaq. Hansı maddənin 1 molu normal şəraitdə 22,4 litr həcm tutur? Biz bilirik ki, yalnız qaz halında olan maddələrin normal şəraitdə 1 molu 22,4 litr tutur və variantlarda qaz halında olan maddə azot qazıdır. Yəni N2 A variantı. Çünki brom mayedir, fosfor bərkdir, su mayedir, kalsium klorid bərkdir, ona görə ola bilməz. Üçüncü sualda CH4 maddəsini verib bizə və deyir ki, həcmi 11,2 litr olarsa, H atomlarının sayını müəyyən edin. Biz bilirik ki, CH4-ün 1 molunda, yəni 22,4 litrində 4 Na qədər hidrogen atomu var. İndeksinə baxırıq. Bəs 11,2 litrində neçə hidrogen atomu olar? 2 Na. Düzgün cavab variantı C variantı olacaq. Dördüncü sualda çox atomlu bərk maddələri seçin deyir. A variantında oksigen qaz halındadır. Bərk olmadığı üçün A variantını çıxırıq. B variantında helium, neon hər ikisi qaz halında olduğu üçün B variantından çıxırıq. C variantında yod və brom. Yod bərk haldadır, düzdür, amma brom maye halda olduğu üçün çıxırıq. D variantında kükürt, fosfor hər ikisi bərk haldadır. Kükürt 8 atomlu, fosfor isə 4 atomlu bəst maddə əmələ gətirir. Ona görə hər ikisi çox atomlu bərk maddədir. Y variantında isə silisiumla borda. Düzdür, hər ikisi bərk haldadır. Yalnız silisiumla bor tək atomludur, çox atomlu deyil. Ona görə S8 və P4 D variantı düzgün cavab variantı olacaq. 5-ci sualda donor akseptor rabitəli birləşməni seçin deyir. Donor akseptor rabitəli birləşmə biz bilirdik ki, ammonium iyonunda, hidroksonium iyonunda və dəm qazında olur. Düzgün cavab variantı A variantı olacaq. 6-cı sualda metal istəyir bizdən. Variantlar arasında metal xromdur. Yəni düzgün cavab variantı B variantı olacaq. Digər elementlərin hər biri qeyri-metaldır. 7-ci sualda atom modeli verilmiş elementdə P elektronların, ümumi elektronların neçə faizini təşkil edir? Biz baxırıq ki, ümumi orbitalda, yəni ümumi atom modelində neçə elektron var? Elektronları saysaq, baxarıq ki, 12 elektron eləyir. 12 elektronları orbitallarda yerləşdirsək, 1s2, 2s2, 2p6, 3s2 eləyəcək. Və bizə də sual verir ki, P elektronları, yəni P elektronu 6-dır. P elektronları ümumi elektronların neçə faizini təşkil edir? Ümumi 12 elektronum var. 6 12-nin neçə faizini təşkil edir? 50 faizini, yəni düzgün cavab variantı Y variantı olacaq. 8-ci sualda neçə müxtəlif element verilmişdir deyir. Biz bilirik ki, oksigen qazı O2 formasına yazılır. Almaz karbonun allotropik şəkil dəyişməsidir. Ozon oksigenin allotropik şəkil dəyişməsidir. Azot N2'dir. Grafit bilirik ki, karbonun allotropik şəkil dəyişməsidir. Füllərin də karbonun allotropik şəkil dəyişməsidir. Və baxırıq ki, neçə müxtəlif element verilib? Oksigen, karbon və azot. 3 müxtəlif element verilib. Ona görə düzgün cavab variantı D variantı olacaq.
Xrom O3 birləşməsində oksigenin kütlə payını soruşur bizdən. Biz də bilirik ki, oksigenin kütlə payını tapanda birləşmədə olan oksigenin kütləsini ümumi kütləyə bölüb 100%-ə vururuq. Birləşmədə 3 oksigen atomu var. 3 oksigen atomu, yəni 48 qram oksigen atomu var. Ümumi birləşmənin molyar kütləsini tapsaq, xrom 52-dir. 52 üstəgəl oksigenimin kütləsi 3 vurulsun 16-dır, yəni ümumi 48 qram oksigenim var. Vururam 100%-ə. 48 bölünsün 100, vurulsun 100. Faiz olaraq eləyəcək. Düzgün cavab variantı A variantı. Hansı element allotropik şəkil dəyişmələr əmələ gətirmir? Karbon, oksigen, fosfor, silisium və kükürt. Bu 5 element allotropik şəkil dəyişmə əmələ gətirir. Və allotropik şəkil dəyişmə əmələ gətirməyən element variantlar arasında B variantı olacaq. 11-ci sualda maye halda olan X maddəsi verilib və deyir bu X maddəsi suda həll ola bilmir, suda həll olma qabiliyyəti yoxdur və ayrılma üsulunu soruşur bizdən. Biz də bilirik ki, suda həll olmayan mayeləri ayrıcı qıfla və yaxud da ikinci bir adı onun durultma üsuludur. Durultma üsulu ilə ayırırıq. Düzgün cavab variantı Y variantı olacaq. 12-ci sualda verilən hansı xəssə hər iki istiqamətdə artır? Reduks edicilik yalnız yuxarıdan aşağıya artır, yəni A olmaz. Valent elektronu. Valent elektronu qrupun nömrəsini bildirən elektronlardır və valent elektronları soldan sağa istiqamətə artır, olmaz. Proton sayı həm yuxarıdan aşağı artır, həm də soldan sağa. Soldan sağa 1 vahid artır, yuxarıdan aşağıya 8 vahid artır. Yəni hər iki istiqamətdə artacaq. İyonlaşma enerjisi soldan sağa artır, yuxarıdan aşağı azalır. Qeyri-metallıqda soldan sağa artır, yuxarıdan aşağı azalır. Düzgün cavab variantı C variantı olacaq. 13-cü sualda Kalium 2, xrom 2, O7 birləşməsində xromun oksidləşmə dərəcəsini soruşur. Biz bilirik ki, oksigen -2 dərəcə göstərir birləşmələrdə. Kalium bir valentli metal olduğu üçün müsbət 1 dərəcə göstərəcək. Xromun dərəcəsini tapmaq istəyiriksə, ümumi elementlərin oksidləşmə dərəcələrinin cəbri cəmini 0-a bərabər eləməliyik. Müsbət 1 2-yə vurduq 2. X-i 2-yə vururuq 2x, -2-ni də 7-yə vururuq, -14. Bunları toplayıb 0-a bərabər eləyəndə x olacaq müsbət 6. Yəni düzgün cavab variantı A variantı olacaq. Növbəti sual, 14-cü suala baxırıq. 14-cü sualda bizə qaz qarışığının orta molyar kütləsini istəyir. Və qaz qarışığın 2 mol CH4-dən 3 mol NO2-dən ibarətdir. Biz də bilirik ki, qaz qarışığının orta molyar kütləsini tapanda onların ümumi kütləsini bölür onların molları cəminə. Yəni 2 vurulsun 16, CH4-ün kütləsi 16-dır. Plus 3 vurulsun NO2-nin kütləsi də 14 + 32, 46-dır. 3 vurulsun 46, bölürük molları cəminə, yəni 5-ə. Bu da düzgün cavab variantı C variantı olacaq. Dəyişkən valentli elementləri seçin. Biz hər variantda sabit valentli elementləri çıxıb, dəyişkən valentli olan elementlərin variantını seçə bilərik. A variantında kalium sabit valentlidir, A-nı çıxırıq. B-də magnezium sabit valentlidir, B-ni çıxırıq. D-də natrium sabit valentlidir, D-ni çıxırıq. Y-də hidrogen sabit valentlidir, Y-ni çıxırıq. Düzgün cavab variantı C variantı olacaq. 16-cı sualda hansı fikir yanlışdır? Ərimə və qaynama temperaturu maddənin fiziki xassəsidir. Bu tamamilə doğrudur. Yanlış yoxdur. Saf maddələr fiziki üsullarla tərkib hissələrinə ayrılır. Xeyr, saf maddələr yalnız kimyəvi üsullarla ayıra bilər. Fiziki üsullardan qarışıqlar ayrılır. Ona görə B variantı yanlış olduğu üçün düzgün cavab variantı B variantı olacaq. Qarışıqlar sabit fiziki xassələrə malik deyil, doğrudur. Bəsit maddələr eyni növ element atomundan ibarət olur. Bu da doğrudur. Qarışıqların tərkibinə daxil olan maddələr öz fərdi xassələrini saxlayır. Bu da doğrudur. 17-ci sualda bizə reaksiyanı verib və deyir ki, 5,6 litr oksigen reaksiyaya daxil olarsa neçə qram su alınar? 5,6 litr oksigen reaksiyaya daxil olarsa neçə qram su alınır? Biz onu necə müəyyən edirik? Tənliyimdə oksigenim
22,4 litrdir. 22,4 litr oksigen reaksiyaya daxil olanda 2 mol su, yəni 36 qram su alınıb. Bəs 5,6 litr oksigen reaksiyaya girərsə neçə qram su alınar? Tənasüblə burada x-i hesablasaq, x eləyəcək 9. Yəni düzgün cavab variantı D variantı olacaq. 18-ci sualda hansı element hidrogenlə uçucu RH2 birləşməsi əmələ gətirir? Biz bilirik ki, uçucu RH2 birləşmə 6-cı qrup elementlərinə aiddir. Və elektron konfigurasiyasına baxırıq ki, hansı element 6-cı qrupda yerləşir? Cavab olacaq A variantı. Çünki S ilə P elektronlarının cəmi mənə qrupun nömrəsini verir. 19-cu sualda A bölünsün B nisbətini istəyir bizdən. N2, biz bilirik ki, N2-də azot arası 3 qat rabitə olur. Bu 3 qat rabitə necə yazırdıq biz? Azotun sıra nömrəsi 7-dir və qısa elektron konfigurasiyasını yazanda azotun 3 tək elektronu olur. Və bu 3 tək elektronu hesabına hər azot o 3 tək elektronunu ortaya qoyur, tək elektronlarını və rabitə əmələ gətirir. Bir azot molekulunda 3 rabitə olur. Su molekulunda isə biz bilirik ki, su molekulunda oksigen atomunun 2 tək elektronu, hidrogenin 1 tək elektronu olur və oksigenə 2 hidrogen atomunu tək qat rabitə ilə birləşdiririk və su molekulunda da 2 rabitə olacaq. Azot molekulunda 3, su molekulunda isə 2 kovalent rabitə var. Və bizdən A bölünsün B nisbətini istəyir. 3 bölünsün 2 bərabər olacaq 1,5-ə, yəni düzgün cavab variantı A variantı olacaq. 20-ci sualda kimyəvi hadisəni müəyyən edin. Biz bilirik ki, kimyəvi hadisə zamanı tərkib dəyişir. Yanmadı, paslanmadı, çürümədi, qıcqırmadı, elektrolizdir. Bunlar kimyəvi hadisələrdir. Və ona görə də düzgün cavab variantı C variantı olacaq. Ərimə, buxarlanma, sublimasiya, distillə, kondensləşmə, desublimasiya, bunlar hamısı fiziki hadisədir. Tərkib dəyişmir. 21-ci sualda hansı temperaturda A maddəsi bərk haldadır? A maddəsinin ərimə temperaturu -10, qaynama temperaturu 80-dir. Biz deyirdik ki, qaynama temperaturundan yüksək temperaturda maddə qaz halında olur. Ərimə temperaturundan qaynama temperaturu arasında intervalda maye halda olur. Ərimə temperaturundan daha aşağı temperaturda maddə bərk halda olur. -10-dan daha kiçik temperatur, yəni -20. Düzgün cavab variantı Y variantı olacaq. İzotopları müəyyən edin. İzotop biz demişdik ki, protonlarının sayı eyni olan element atomlarına deyilir. Və bizə də neutron sayını verir və nisbi atom kütləsini verir. Biz də bilirik ki, elementin nisbi atom kütləsi proton və neutronun cəminə bərabərdir. Bu zaman biz protonu tapmaq istəyiriksə, hər element atomunda atom kütləsindən neutronu çıxıb proton sayını taparıq. 13-dən 7-ni çıxırıq 6. X elementin proton sayı 6. 16-dan 8 çıxırıq 8. 12-dən 6-nı çıxırıq 6. 19-dan 10-u çıxırıq 9. Proton sayları bərabər olan X və Z olacaq. Yəni düzgün cavab variantı D variantıdır. 23-cü sualda sıra nömrəsi 15 olan element üçün hansı ifadələr doğrudur? Sıra nömrəsi 15-dirsə biz bunun elektron konfigurasiyasını yaza bilərik. 1s2, 2s2, 2p6, 3s2, 3p3. İndi gəlin ifadələrə baxaq bir-bir. Metaldır, xeyr, 5-ci qrup elementidir. Biz demişik ki, 1-ci, 2-ci, 3-cü qrup elementləri və D elementləri metaldır. 5-ci qrupda yerləşdiyi üçün metaldır ifadəsi yanlışdır. 3-cü dövrdə yerləşir, bəli. Element 3-cü dövr 5-ci A yarım qrupunda yerləşir. Yəni ikinci ifadə doğrudur. 3 tək elektronu var, bəli. Biz bilirik ki, P-də 3 orbital olur və 3 orbitala 3 elektronu tək-tək yerləşdiririk. Ona görə 3 tək elektronu olur ifadəsi doğrudur. 3-cü qrup elementidir, xeyr, 5-ci qrup elementidir. 5 valent elektronu var, bəli. Biz demişik ki, qrupun nömrəsini bildirən elektronlar valent elektronları sayılır. 5-ci qrupda yerləşdiyi üçün 5 valent elektronu var. Yəni düzgün cavab variantı 2, 3, 5 olacaq. – 24-cü sualda bizə maddələr verilib, mol miqdarları verilib.
Gəlin indi baxaq görək ABC neçə eləyəcək? 48 qram CH4. CH4-ün mən 1 molunun kütləsini hesablasam, 12 plus 1 vurulsun 4, 16 eləyəcək. Yəni 16 qram CH4 1 moldur. Bəs 48 qram CH4 neçə mol olar? 3 mol olacaq. Yəni A 3-ə bərabərdir. 33,6 litr oksigen. Biz bilirik ki, qazın 1 molunun tutduğu həcm 22,4 litrdir. 33,6 litrinin molu olacaq 1,5. 3,1 vurulsun onsuz 23 molekul N2. Biz bilirik ki, maddənin 1 molu 6,2 vurulsun onsuz 23'dür. 3,1 vurulsun onsuz 23 isə 0,5 mol eləyir. Yəni, gəlin görək bizdən nə istəyir? A plus C çıxılsın B fərqini istəyir. A plus C 3 plus 0,5 çıxılsın 1,5. İfadənin qiyməti 2-yə bərabərdir. 25-də iyon rabitəli birləşmələri seçin. İyon rabitədə biz bilirik ki, metal və qeyri-metal olmalıdır. Variantlara baxırıq. 1-i götürəcəyik, çünki kalsium metaldır, oksigen qeyri-metaldır. 2-ni götürmürük, hər iki element qeyri-metaldır. 3-ü götürmürük, hər iki element qeyri-metaldır. 4-də xrom metaldır, xlor qeyri-metaldır, 4-ü götürə bilərik. Litium OH-da litium metaldır, oksigen və hidrogen qeyri-metaldır. Yəni 5-də götürə bilərik. Düzgün cavab variantı 1, 4, 5 olacaq. 6-cı sualda kondensləşmə üçün hansı ifadə doğrudur? Kondensləşmə qazdan mayeyə keçiddir. Yəni, maddənin qaz halına maye halına keçir. Sıxlıq azalır deyir. Xeyr, əksinə sıxlıq artır. Mayedə sıxlıq daha çoxdur. Tərkib dəyişmir, düzdür. Çünki fiziki hadisədir və fiziki hadisə zamanı tərkib dəyişmir. Molekular arası məsafə artır. Xeyr, molekular arası məsafə azalır. Çünki sıxlıq artır. Yəni 3 yanlışdır. Kimyəvi hadisədir. Xeyr, fiziki hadisədir. Sıxlıq artır. Bəli, doğrudur. Düzgün cavab variantı 2-5. 27-ci sualda bizə maddə verib və maddənin nisbi sıxlığını müəyyən eləməyimizi istəyir. Biz ilk öncə maddələrin molyar kütləsini hesablamalıyıq. Yəni 1 molunun kütləsini. C4H10-un kütləsini hesablasaq, karbon 12 qramdır. 12-ni 4-ə vururuq. 48 plus 10, 58. 58. Və biz baxırıq ki, helyuma görə nisbi sıxlığı olsa 7-yə bərabər ola bilməz. Ümumiyyətlə, helyuma görə nisbi sıxlığını tapsaq, 58-i gərək 4-ə bölək. Bu da eləyəcək 14,5. Elə bir variant yoxdur. Hidrogenə görə nisbi sıxlığı olsa 58-i 2-yə böləcək 29. Yine elə bir variant yoxdur. Havaya görə nisbi sıxlığı deyirsə 58-i biz bölməliyik havanın orta molyar kütləsinə, yəni 29-a 2-yə bərabərdir. Havaya görə nisbi sıxlıq 2-yə bərabər olan C variantıdır. Yəni 1-ə uyğun gəlir C. 2-dən 3-ü yoxlayaq. 2-də CO-nun kütləsini hesablasaq 12 plus 16, 28 eləyəcək. 28-dir. Əgər biz deyirdik ki, helyuma görə nisbi sıxlıq tapanda 4-ə bölməliyik. 28-i 4-ə böləndə 7 eləyir. Yəni A ikinciyə uyğun gələ bilər. Hidrogenə görə nisbi sıxlığını soruşursa əgər 2-yə bölməliyik. Bu da 14-ə bərabərdir. Yəni D variantı uyğun gəlir ikinciyə. C2H6. Bunun molyar kütləsi 30-a bərabərdir. Və bunun hidrogenə görə nisbi sıxlığı deyirsə 32-yə bölməliyik. Eləyəcək 15, yəni B uyğun gəlir üçüncüyə. Daha sonra helyuma görə nisbi sıxlığı deyirsə 30-u 4-ə bölürük. 7,5 eləyəcək. Yəni Y variantı da üçüncüyə uyğun gəlir. İndi situasiyanı oxuyuruq və situasiyada bizdə bilirik ki, situasiyada olan hər bir sual yəni növbəti sualla əlaqəli ola bilər. Ona görə də diqqətlə oxuyaq və sualları cavablandıraq. X elementinin sıra nömrəsi 17-dir. Və 28-ci sualda X elementinin qısa elektron konfigurasiyasını, dövr və qrupunu istəyir. Əgər sıra nömrəsi 17-dirsə,
Biz elektronların orbitallara dolma ardıcıllığı üzrə 17 elektron orbitalları yerləşdiririk. 1s2, 2s2, 2p6, daha sonra 3s2 və 3p5 olacaq qısa elektron konfigurasiyası. Və qısa elektron konfigurasiya dediyinə görə 3s2, 3p5 ilə yaza bilərik. Dövr və qrupunu müəyyən edin. 1-2-3-cü dövr 7-ci A yarım qrupunda yerləşir. Yəni qısa elektron konfigurasiyasını yazdıq, dövr və qrupunu da tapdıq. 29-cu sualda neytral X atomda S elektronlarının sayını soruşur. S elektronlarının sayı, burada yazmışıq qısa elektron konfigurasiyasını. Ümumi 6 S elektronu var. Yəni birincinin cavabı 6 olacaq. Və tam həyəcanlanmada tək elektronlarının sayını soruşur. Biz də bilirik ki, həyəcanlanma sonuncu energetik təbəqədə gedir. Və üçüncü təbəqədə biz bilirik ki, bizim boş D orbitalımız var. P'də 3 orbital olur. Və 3 orbital biz 5 elektronları 3 orbitala yerləşdirəndə əvvəlcə tək-tək yazırıq. Doldurduq. Daha sonra D'də isə 5 boş orbitalım var. Və tam həyəcanlanma zamanı əvvəlcə P'də olan elektronlardan, cüt elektronlardan biri gəlir D'yə. Bundan sonra ən sonunda isə S'də olan cüt elektronlardan biri yenə gəlir D'yə. Ümumilikdə S'də 1 elektron qalır, P'də 3 elektron qalır, D'də 3 elektron. Və biz tək elektronların sayını müəyyən etsək, ümumi 7 tək elektron olmuş olur tam həyəcanlanmada. 30-cu sualda neytron sayı proton sayından 3 vahid çox olarsa X-in nisbi atom kütləsini hesablayın. Biz bilirik ki, X atomunun sıra nömrəsi 17 isə proton sayı da 17-dir və neytron sayı proton sayına 3 vahid çoxdur. Bu zaman neytron sayı 20-yə bərabər olacaq. Bu zaman atom kütləsi nəyə bərabər olar? 20 plus 17, yəni neytronla protonun cəminə. Yəni düzgün cavab variantı 37 olacaq.